Oxu yaradan Rəbbinin adı ilə oxu. Salam əziz və dəyərli 114 TV-nin izləyiciləri, hər birinizi oxu verilişində xoş gördük. Biz bu verilişimizdə Qariə surəsinin təcvidi izahını və oxunuşunu sizə təqdim edəcəyik. El-Qariə surəsi ad olaraq belə gedir və Qurani-Kərimin 101-ci surəsi hesab olunur ə ayələrinin sayı 11-dir və Məkkə şəhərində nazil olmuşdur. Amma tertib nuzul tertibə baxımından say isə 30-cu surə olaraq Əziz Peyğəmbərimizə nazil olmuşdur. Qariə surəsinin izahına keçərik. Bismillahirrahmanirrahim. Al-Qari'ah. Burada diqqət edirsinizsə ə birləşdirici həmzə ilə qoşulub dedi ki, əgər hər hansı bir kəlmə el artikli ilə olarsa, yəni əlif və ləm birləşməsi deyirlər buna, o zaman el səsi ilə oxunacaqdır. El qariatu bunu da izah etmişəm sizə qabaqcı dərsimizdə. Niyə tu h hərfinə çevrilir? Bunu da izah etmişəm sizə. Malqariə Mäl qāriʿa. Burada diqqət edirsiniz sizə mə uzadıcıdır və niyə uzadıcı burada Mäl qāriʿa oxunmur? Onun üçün deyir ki, əgər uzadıcı əlifdən sonra birləşdirici həmzə gəlib və el artiklı gələrsə, o zaman Mäl Mäl burada əlifin iki səsi uzadılmır və bir baş keçid olur. وَمَا أَدْرَاكَ مَلْقَارِعَهُ وَمَا uzadıcı var burada mədmunfəsildi adrakama yana burda del gəlgələdi ra qalındır melqari'e mel yana hemin qaydada oxunacaq yaum meykun nasu kel baxın e, necə qoruyuram e, qısa hərəkələri Yawma yakunun nasukal su uzatmıram. Farashil mabthus. Buna çox diqqətli olmalısınız. Yawma burada ə, lindi o hərfi ə, yenə yawma uzadılmır. Buna da diqqət edin. Nasu da burada idgham baş vermişdi. Farashil mabthus. Sə hərfləri çox şirindi. Mabthus hər iki hərfi Burada pelte olarak okunmalı. Ve tekunul cibalu kel harda e, dikkat etseniz sakin görürüm e, orada e, heyecanı vururam. Ve tekunul dikkat edin cibalu uzatmıram. Kel ihnil menfuş kel ihn kelimesinde ayn harfine dikkat edirsiniz boğazda okunur. Fə ammən fəqulat. Baxın, ixhfa etmədim. Amma bax oxunuşda olur mən fəqulat. Nun hərfinin üzərində heç bir əlamət görmürsüz. Diqqət edirsiniz? Niyə? Çünki fə hərfi gəlir və fə 15 hərfdən biridir ki, nun hərvinə çatdıqda o zaman ixhfa baş verir. Yəni mızılıtlı oxunur. Mən fəqulat mوازينه və burada da z ədi z bizim z kimi oxuna bilər. Fahu wa fi. Fahu wa fi. Dedikət edirsiz. Wa e, burada yumuşaqdır və uzatmıram. Fahu olmaz. Fahu wa fi. Ayşətir rādiyə. Ayn hərfinə dedikət edirsiniz. Ayşətin olmaz təbii ki. Ayşətir rādiyə yenə burada siz təmrini görürsüz burda qeyri bərabər şəkildə yazılıb. Dərhal biləcəksiniz ki, idğamdır. Yəni çox rahat bir şəkildə tənminlərin oxunuş qaydalarını. Əgər tənvin bu qaydada ə, hər hansı bir kəlmədən sonra, qeyri bərabər əvvəl kəlmədən əvvəl yazılırsa qeyri bərabər, bilin ki, bu kəlmə kəlmə ilə bunun idğam bağlılığı var və yaxud da ixhfa bağlılığı var. وَأَمَّا مَنْ خَفَّتْ مَوَازِينُ fəmmamən fə mimin burada gunnəsini gözləyin mən xaffət niyə burada mən səqulətdə sakin yoxdur amma mən xaffətdə isə nunda sakin var bax onun çünki izhardır diqqət edirsiniz yəni bu onu bildirir fa ummuhaaviə fa ummu burada işbanisiz görürsüz fa ummu haviə Vava görürsüz burada kiçik vava. İşbanı bildirir. Ume adarakahiye Diqqət edin, va ma yenə mədmun fəsildir. Adarakədə dəll gəl qal qaladır, qalındır, təfximdir. <laughs> Narun hamiye. Baxın, sizə ixfanı da göstərəcəm. Tənvinin tənvinunun ixfasında göstərəcəm. E, bu izharadır. İxfasın və yaxud da idğamın göstərəcəm sizə. Xatırladacam dəstlərimizin birində ki, burada görürsüz e e bərabər şəkildə yazılıb. Diqqət edirsiniz, bir bu qaydadadır və onun əks formasında. Burada nərun hamiya hə, ki, izhar olaraq hə, 6 dənə hərfdən biridir. Tənvin ən un in işarəsi və nun işarəsi bu hərfə çatarsa, təbii ki, olduğu kimi oxunacaqdır. كث ادري قريش سوره اعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم القارعه ما القارعه وما ادراك ما القارعه يوم يكون الناس كالفراش المبثوث وَتَكُونُ الْجِبَالُ كَالْعِهْنِ الْمَنْفُوشِ فَأَمَّا مَنْ ثَقُلَتْ مَوَازِينُهُ فَهُوَ فِي عِيشَةٍ رَّاضِيَةٍ ۗ وَأَمَّا مَنْ خَفَّتْ مَوَازِينُهُ فَأُمُّهُ هَاوِيَةٌ وَمَا أَدْرَاكَ مَا هِيَهْ نَارٌ حَامِيَةٌ صدق الله العلي العظيم